Salam, hörmətli tamaşaçılar, əziz izləyicilər, xoş gördük hər birinizi. Bu videoda mən sizə hər zaman öyrəşdiyiniz, bu kanaldan gördüyünüz mövzular barəsində danışmayacağam. Nə hökuməti tənqid edəcəm, nə müxalifətdən danışacağam, heç ədəbiyyatdan da danışmayacağam. Bu videoda istəyirəm, çətinliyə düşdüyüm bir məsələdə sizin köməyinizi istəyim. Niyə görə bu köməyi sizdən istəyirəm? Açıqlama verəcəm, amma siz bu köməyi göstərməlisiniz, yoxsa yox, özüm barəsində bir neçə kəlmə danışacağım və siz o danışıqlarıma baxıb qiymətləndirəndən sonra qərar verin ki, Natiq Ədlova kömək etmək olar, yoxsa yox. Kömək dedikdə mən sizdən abunə sayımızın artırılmasını xahiş edəcəm. Bu arxamdakı tablodan görürsünüz, bu mənim YouTube kanalımın örtüyüdür. Bizim hazırda abunələrimiz 72 min civarındadır. 71.200 bugünə qədər olan statistika belədir. Və bu kanalı özünüz şahidsiz təxminən 7 ay olar ərsə gətirmişəm. Yaxşı baxışlar var, insanlar fəal iştirak edir və kanalda siz də müşahidə edirsiniz ki, maksimum şəkildə çalışırıq ki, Azərbaycandakı problemləri öz adı ilə deyək, prinsipial formada deyək, mədəni şəkildə deyək, bacardığımız intellektimizin yol verdiyi çərçivədə deyək. Maksimum çalışıram ki, efir etikası qorulsun və hər kəs ailəsi ilə, doğmaları ilə bu kanalı rahat seyr edə bilsin. Şərh yerlərində mənim iradəmdən kənar olmayacaq şeylər yazılır. Onları da maksimum çalışırıq, aradan qaldıraq, amma o mənim ixtiyarımda olmayan məsələdir. Mən öz danışdığım, öz hazırladığım mətnlərə cavab deyəm və inanmıram ki, elə bir adam olsun ki, çıxıb məndən bu kanaldan şikayətçil olsun ki, orada mənim şərəfim, ləyaqətim, ailəm təhqir olunur. Mən çalışan belə şeylərdən uzaq olum. Amma nə edəsən ki, hökumət bu kafada deyil, bu təfəkkürdə, bu düşüncədə deyil. Onlar öyrəşiblər ki, sözə qarşı, mətnə qarşı silahla davransınlar, polislə davransınlar, şərlə, şəbədə ilə davransınlar. Düzdür, mənə onların indi həbs etmə imkanları yoxdur. Azərbaycanda olanda bunu bacarıblar və məni tanıyanlar bilir, İlham Əliyev hakimiyyətə gəldi. Elə ilk gün 15 oktyabr 2003-cü ildə məni cinayət məsuliyyətinə cəlb edib həbs ediblər. O zaman mən müəllim idim. Daha sonra isə yəni sırf jurnalist fəaliyyətimə görə başıma gətirilənləri burada nəql eləyib sizin başınızı ağrıtmaq istəmirəm. Son nümunə ondan ibarət olub ki, mən ölkəni tərk etmək, ölkədən qaçmaq məcburiyyətində qalmışam və qardaşım sırf mənim peşə fəaliyyətimə görə 4 il, 7 ay günahsız yerə zindanda qalıb. Məlumat verim ki, mən özüm Xalq Cəbhəsinin üzvüyəm. Universitetin birinci kursundan 17 yaşımdan bu hərəkətə qoşulmuşam, bu prosesə qoşulmuşam. Çox fəxr edirəm, iftixar duyuram ki, şüurlu fəaliyyətimin bir gününədir, bir saatını da belə Azərbaycanda hökm sürən bu irtica rejiminə təslim etməmişəm. Yəni, bu rejimi tərifləməmişəm, əlimlə, dilimlə, əməllərimlə maksimum çalışmışam, nəyi bacarıramsa bu irtica rejiminə qarşı olub. Bütün fəaliyyətim, bütün yazılarım, bütün düşüncələrim, danışıqlarım ona istiqamətlənib ki, Azərbaycanda bu zalim diktatura rejimi istər Heydər Əliyevin vaxtında, istər İlham Əliyevin vaxtından aradan qalxması üçün o serçənin dimdiyində gətirdiyi su qədər də olsa onu mən bacarıramsa etməyə çalışırım. Nə qədər müvəffəq olmuşuq bu ayrı məsələdir, amma mən bacardığım, dərk etdiyim işlərin hamısını etmişəm ki, istər jurnalist kimi, istər siyasətçi kimi bu rejim ifşa olsun, aradan geçsin. Və o istiqamətdə işlərimizdən biri də, mənim şəxsən gördüyüm işlərdən biri də bu yaratdığım kanaldır. Bundan əvvəl izləyicilər bilir kimlər ki, qəzet oxuyan olub Azərbaycanda, onlar yəqin mənim Azadlıq qəzetindən, bizim Yol qəzetindən yazılarımı görüb. Mən 2006-cı ildən bu qəzetlərlə mütəmadi əməkdaşlıq eləmişəm və
Bütün fəaliyyətim, bütün yazılarım ölkədəki hökm sürən sosial-siyasi sistemin tənqidinə həsr olunub. Yəni mənim bu uzun illərlik fəaliyyətimdə Heydər Əliyevin, İlham Əliyevin və indi naməlum və məlum səbəbdən dirçələn Paşayevlərin lehinə, tərifinə bir cümlə, bir söz də heç kim tapa bilməz. İstər publik çıxışlarda, istər mətnlərdə, istər belə real həyatda. Bütün bunları ona görə nəql edəndim ki, özüm barəsində bu yeni izləyicilərə və yaxud da məni tanımayan adamlarda bir kiçik də olsa məlumat bazası yaransın ki, insanlar qərar verəndə fikirləşsin ki, bu adama biz niyə görə kömək etməliyik? Əgər siz müxalifətçisinizsə, əgər siz Azərbaycanda və dünyada azadlıq tərəfdarısınızsa, diktatura rejimini sevmirsinizsə, Azərbaycanda hökm sürən bu monarxik sistemin aradan qalxmasını istəyirsinizsə, mən bir müxalifətçi və jurnalist olaraq sizdən kömək umuram. İstədiyim kömək çox sadədir. Abunə sayımızın artmasına yardım edin. Əgər bu kanala indiyə qədər abunə olmamısınızsa olun. Əgər dostlarınız YouTube istifadəçisidirsə və yaxud da internetlə maraqlanan insansa, bu kanalı ona, Natiq Ədlov kanalını ona təqdim edin və xahiş edin ki, bu kanala abunə olsun. Niyə görə bunu dostlar israrla sizə deyirəm? Əgər bu kanalın izləyicisinizsə, görmüsünüz, mütləq diqqətinizi çəkib ki, mən heç zaman öz izləyicilərimə, öz tamaşaçılarıma minnət qoymaram, onları yükləməyə çalışmaram. Siz görürsünüz başqa kanallarda, digər kanallarda izləyicilər necə yüklənilir. Jurnalistlər, bloqerlər öz problemlərini izləyicilərə yükləmək istəyir. Biri deyir, kompüterim yoxdur, biri deyir, xəstəyəm, biri deyir, siz mənə sağ ol deməlisiniz ki, bu verilişləri yaradıram və s. Mən belə bir təmannam yoxdur və hesab edirəm ki, dinləyici, izləyici həmişə haqlıdır və onun üçün maraqlı deyil ki, Natiq Ədlovun başı ağrıyır, göz ağrıyır, kompüter işləyir, işləmir, mikrofonu xarabdır, yoxsa yox. Bu jurnalistin, blogerin işidir. Mənim də bu istiqamətdə sizdən heç bir hərəkət umacağım, xahişim yoxdur. İşlərimiz gedir. Amma ötən gün mən bir problemlə qarşılaşdım və hesab elədim ki, bu problemlərin və buna oxşar problemlərin öhdəsindən gəlmək üçün mütləq bizim izləyicilərimizin köməyini istəməliyəm. Mən bilirəm ki, bu kanalı izləyənlər çoxdur. YouTube-un statistikası var. Mən hər gün buradan girib yoxlayıram, baxıram hansı ölkədən, hansı yaşda, hansı insanlar, hətta neçə dəqiqə mənim hazırladığım videolara baxır, izləyir. Görürəm, dərk edirəm, başa düşürəm ki, izləyicilər çoxdur. Ona görə bu videonu hazırlayıb sizə müraciət edirəm ki, mənə kömək edin. Niyə? Ötən gün bizim kanalımızın başına bir iş gəldi. Bizdə bir video var, o şikayət olundu və bağlandı. Mən o videonu təzədən bərpa etdim, çünki şikayət əsassız idi. Yəqin ki, bu videodan sonra həmin məsələ ilə bağlı ayrıca mənim izahatım, maraqlı bir təqdimatım olacaq. Sizi də çox maraqlandıracaq, çox düşündürəcək ki, Azərbaycan hökuməti və onun qulbeçələri necə çirkin bir yola əl atırlar ki, azad sözü deyən və bu sözü kifayət qədər korrekt şəkildə, mədəni, etik normalar çərçivəsində deyən insanların ağzını bağlamaq istəyirlər, efirin bağlamaq istəyirlər. Mən onlara o fürsəti vermədim. Onların şikayətini rədd etdim və bu kanalı təhlükədən qurtardım. Kanal təhlükə altına girmişdi. Bağlanmağın astanasında idi. Və mən bu işin mütəxəssisləri ilə danışdım, məsləhətləşdim o problemi aradan qaldırandan sonra. Onlar mənə dedilər ki, kanalın təhlükəsizliyini təmin etməkdən ötürü ki, hər yerindən duran, axmaq, qərəzli şəkildə kanalı zərbə altına alan insanların o fəaliyyətlərini dayandırmaqdan ötürü kanalın abunəçilərinin sayı 100 mini ötməlidir. Yəni biz bu kanalı 100 min abunə etsək, hesab edirəm ki, bu çox çətin bir məsələ deyil. Çünki əgər 7-8 ayın içərisində bu kanal 71 mindən artıq abunəçi yığıbsa, biz birlikdə öz təşəbbüslərimizi birləşdirsək, bir güc qoysaq ortaya, qısa bir zamanda 100 min ola bilərik. Yəni 100 min və ondan artıq olsa kanal, demək biz əlavə bir təhlükəsizlik kəməri qalxan ala biləcəyik ki, hökumət, hakimiyyət
öz çirkin əməllərin həyata keçirə bilməsin. Yəni süni şikayətlərlə, süni əngəllər yaratmaqla bu kanaldan məni və sizi məhrum etməsin. Bu kanal mənim üçün əhəmiyyətlidir və mən qətiyyən heç kimin yenə də qarşısında bu kanalın əhəmiyyətini, dəyərini yüksəltmək istəmirəm. Sadəcə sözüm o insanlaradır ki, doğrudan da bu kanalı bəyənir, buradakı videoları izləyir, məmnun olur, hesab edir ki, onların ürəyindəki sözlər burada deyilir. Onda bu kanala xahiş edirəm, kim abunə olmayıbsa olsun, bax bu düyməni sıxmaqla. Kimin başqa bu kanalı izləyən, amma abunə olmayan dostları varsa, onlara da mənim bu xahişimi çatdırsın ki, Natiq Ədlov rica edir ki, kanalın abunəsinin 100 min olmasına mənə yardım edin. Və bu yardım ona görədir ki, Azərbaycan hökuməti kefi istəyəndə axmaq bir şikayətlərlə, əsassız şikayətlərlə bizim yayınlarımızı dayandıra bilməsin. Və mənim burada bir sözüm də Azərbaycan hakimiyyətinə bu kanalı izləyənlərədir. Bilmirəm, sizin sağlam məntiqiniz yerində qalır yoxsa yox. Hər halda mən bu xəbərdarlığı sizə edim ki, sonra peşmançılıq olmasın. Deyir ki, şərti əkində kəsək ki, xırmanda yabalaşmayaq. Mənim yayınlarımda maksimum peşə etikası qorunur. Jurnalist prinsipləri qorunur. Hərçənd mən media deyiləm. Yəni, bunu ənənəvi media, televiziya saymaq olmaz. Bu, mənim bir blogger kimi fəaliyyətimdir, kanalımdır. Mən burada kifayət qədər azadam. Öz izləyicilərim və vicdanımla başqa heç kimin qarşısında cavabdeh deyiləm. Və bu İlham Əliyevin, Mehriban Əliyevanın, ümumiyyətlə Azərbaycan hakimiyyətinin tənqidinə həsr etdiyim sujetlərdə maksimum çalışıram ki, peşə etikasını ümumiyyətlə etik normaları keçməyim. Amma siz hətta bunu həzm etməyib, bu kanalı şikayət edib, bağlatdıracaqsınızsa və yaxud da hansısa kiber cinayətkarlıq yolu ilə bu kanala zərbə vuracaqsınızsa, mənim cavabım indiki kimi olmayacaq. İlham Əliyevin şəkilləri var internetdə, karikatur şəkillərdir, hətta onlara baxanda insan gülməklə yanaşı başqa hisslər də keçirdir və mən inanıram ki, nəinki İlham Əliyev, onun qulbesələri də o şəkillərlə, o karikaturalarla üzbəüz gəlmək istəmir. Mehriban Əliyevanın da o şəkillər var. Eyni zamanda məndən fərqli sərt ritorika ilə, hətta məqbul sayılmayan ritorika ilə danışan insanlar var. Bloggerlər var və belə materiallar çoxdur. Vadar edəcəksiniz, əgər bu kanalı bağlayacaqsa, onda mən də dəsti xəttimi dəyişib, İlham Əliyevin, Mehriban Əliyevanın o videoları ilə, o fotoları ilə tamam başqa bir yaradıcılıq dəsti xətti seçib fəaliyyətimə davam edəcəm. Ona görə ağıllı olun, diqqətli olun. Kanalla bağlı problemləriniz varsa, şikayətiniz varsa, deyiləcək sözünüz varsa mən hər kəsə efir verməyə hazıram. Gəlsinlər, mənlə müsahibə olsunlar və yaxud da hansısa bir videonla bağlı iradları filanları varsa göndərsinlər. Əgər mən məqbul biləcəmsə, efir üçün yarayacaqsa, onları da səsləndirməyə cavab haqqı kimi hazıram, verməyə hazıram. Amma xozluq edəcəksə, kanala kiber cinayətkarlıqla müdaxilə edəcəksə, onun fəaliyyətini dayandırmağa çalışacaqsa, bu kanaldan tamam başqa bir kanalla daha sizi qıcıqlandıracaq, daha sizi rəndicə edəcək formu ilə mən yeni bir kanal yaradıb fəaliyyətə başlayacağım və əminəm ki, onda siz çox-çox peşman olacaqsınız və sonrakı peşmançılıqda fayda verməyəcək. Bu, dünən və ondan bir 10 gün əvvəl bizim kanalımıza müdaxilə edən hökumət nümayəndələrinə sözüm idi və heç kim burada burcuda bilməz, Tağ Əhmədov demişkən ki, yox, bu hökumətlik deyil, filanlıqdır. Mənim əlimdə təksib olmaz faktlar var, onların bir qismini indi bu videodan sonra açıqlayacağım. Hökumət o uzun burnunu bu kanala soxmaq istəyir, amma biz hər fürsətdə o burnu əzəcəyik və peşmanlayacaq edəcəyik yolları. Ona görə media ilə rəftar etməyə mədəni qaydaları mənimsəyin, çalışın ki, azad sözə qarşı immunitetiniz olsun, tənqidi dinləməyə bacarın, tənqidə qarşı söz deməyə bacarın, kobudluqla, hozluqla bağlamaq, tutmaq, asmaq, kəsmək, bununla siz azad məkanda fəaliyyət göstərən azad insanlara heç nə edə bilməyəcəksiniz. Mənim bu sözlərim
hökumətin media siyasətini həyata keçirənlərə idi. Bilmirəm, indi onlar MTN idarə eləyir, prezident aparatı idarə eləyir, polis idarə eləyir. Hər halda mənim mesajlarımı tutdunuz. İlham Əliyevin, Mehriban Əliyevanın təəssübünü çəkirsinizsə, bu kanalla mədəni, etik formada rəftar edəcəksiniz. Əks halda xozluq edəcəksinizsə, onun simmetrik cavabı olacaq. Əziz dostlar, əziz izləyicilər, hörmətli tamaşaçılar, bir daha sizə təşəkkür edirəm bu kanala göstərdiyiniz dəstək üçün və əlavə dəstəyinizə bir daha ehtiyacım olduğunu dilə gətirirəm. Xahiş edirəm ki, kim abunə olmayıbsa bu kanala abunə olsun. Başqa dostlarına da tövsiyə etsin ki, bu kanala abunə olmaq bizim ümumi iş üçün faydalıdır. Misqal boyda da olsa, fayda varsa, əhəmiyyətli sayırsınızsa bu kanalı dəstək verməkdən çəkinməyin. Sağ olun, sağlığınla qalın.